Nə bilim, qəribə cərəyanlar yaranıb indi. Ağzı açırsan, bir dənə şirk sözündən başqa heç nə bilmir. Nə qədər nadan insanlardır bunlar. Gecə gündüz axır vaxtlarda lap da belə deyim ki, qarış-qarış məni izləyirlər. Hər çıxışımdan bir dənə şey oradan kəsir, buradan kəsir. Nə bilim mən, bir dənə görüntü yayıblar. Bayrağı öpürlər, İmam Hüseynin hərəmindən gələn bayrağı. Vay, Allahdan qeyrisinə ibadət elədi. Mən başa düşmürəm, adam hər şeyi öpəndə ona ibadət eləyir. Sən 100 dənə şeyi gedib öpürsən, ona ibadət eləyirsən. Öpdüyün şeylər hamısı sənin ibadət elədiyin şeydir. Hər hansı bir halda bir şey insan bir bayrağı öpürsə, dövlət başçısı dövlətin bayrağını öpür. Bu ibadətdir, hər hansı bir dövlətin. Bir ana oğlundan aldığı məktubu öpür. Bu ona məktuba ibadət eləyir. Yəni bu qədər məsələ çətindir bunu anlamaq. Bunu başa düşmək bu qədər çətindir. Bayraq gəlib İmam Hüseynin hərəmindən, cəmaat onu öpür, deyirlər, vay, bayrağa ibadət elədilər. Bu cahillik 21-ci əsrdə, hələ buna mən dəlil gətirim ki, bu şirk deyil. Kimsə dəlil soruşur ki, ay ana, sən oğlundan gələn məktubu öpdün, ona ibadət elədin. Bu qədər sadədir axı məsələ. Quran da açıq deyir ki, Həzrət Yaquba oğlundan köynəyi gətirdilər, köynəyi gözünə sürtdü. Şirkdirsə bunun ən böyüyü bu olar, əstəğfurullah. Həzrət Yaquba nisbət ver onda. Deyir, o başqa bir şey. Nə idi başqa şey? Başqa şey nə idi axı? Deyir, o başqa bir şeydir. O Quranda yazılıb. O nə filan. Yəni bu cahillik virus kimi tutub aləmi gedir. Amma halbuki Quran özü deyir, ayəni mən qeyd eləmişəm. Buyurur ki, وَلَوْ أَنَّهُمْ اِذْ ظَلَمُوا أَنْفُسَهُمْ جَاءُوكَ فَاسْتَغْفَرُوا اللَّهَ وَاسْتَغْفَرَ لَهُمُ الرَّسُولَ لَوَجَدُوا اللَّهَ تَوَّابًا رَحِيمًا. Deyir, əgər onlar özlərinə zülm edəndən sonra, yəni günah etdikdən sonra sənin yanına gəlsəydilər, Peyğəmbərə deyir, sənin yanına gəlsələr, Allaha istiğfar eləsələr və Peyğəmbər də onlar üçün bağışlanmaq istəsə, Peyğəmbər də onlar üçün bağışlanmaq istəsə, Allahı rəhm eləyən görərdilər. Tövbə elə özümlə Allah arasındadır, bəli. Bəs niyə deyir, Peyğəmbər də onlar üçün bağışlanmaq istəsin? Deyir, gedin Peyğəmbərin yanına, o sizin üçün bağışlanmaq istəsin. Peyğəmbərə müraciət edir. Niyə? Onun hörməti çoxdur. Bunu başa düşmək çətindir. Biz gedirik, deyirik, ya Rasulallah, Mədinəyə gedirik. Allahdan istə bizi bağışlasın, sən hörmətli bəndəsən. Kimdən istəyirik? Deyirik, ya Rasulallah, sən Allahdan istə. Bu pis bir şeydir, bu tövbənin həqiqətidir. Biz Kərbəlaya gedirik, deyirik, ya Abdullah, sənin doğu qaytarmazlar, sən mənim üçün bağışlanmaq istə. Bu insanlıqdır, bu təvazökarlıqdır, bu tovhidin həqiqətidir. Ki Allahın möhtərəm bəndəsinin qapısına gedəsən, deyəsən, sən yönəldi Allahın dərgahını. Ölülər eşitmir, deyir. Kafirin ölüsünün üstünə gedir Peyğəmbər, onlarla danışır, öz kitablarında yazılıb bunların. Gedir danışır, dillə onlar eşidir, deyir, sizdən yaxşı eşidirlər. Şəhidlərə ölü deməyin, deyir. Şəhidlər diridirlər. Şəhidlər diridir, Peyğəmbər ölüdür. Peyğəmbər eşitmir. Namazda deyirsən, əssəlamu aleykə əyyuhən nəbiyyü və rəhmətullah və bərəkatuhu. Eşitmirsə, dəlisən özünə özünə salam verirsən. Niyə Peyğəmbərə salam verirsən? Salam verirsən Peyğəmbərə, deməli o sənə eşidir ki, salam verirsən. Bu qədər bəsit-bəsit məsələləri gətiriblər. Bu üstündən keçiləsi mövzulardır. Amma siz təsəvvür edin, bax bu cəfəngiyyatla adamları cəhənnəmə yuvarladılar. Bu cəfəngiyyatla ölkələri viran qoyurlar. Bu cəfəngiyyatla dövlətləri dağıdırlar. İndi kimlər onu eləyir, neynir? Amma bax bu inanc, bu düşüncə. Bu düşüncə ilə. Tövbə bu qədər əzəmətli bir prosesdir ki, Allah deyir ki, ged övliyalardan da xahiş elə, onlar da istəsin. Hərənin duasının bir təsiri var, əl-ələ versinlər, sən bağışlanasan nəhayət. Bu prosesdir, əməlli başlı bir işdir.